Ukrayna növbəti dəfə Rusiya ordusunun kütləvi raket hücumuna məruz qalıb. Müharibənin növbəti günü baş verənləri öyrənmək üçün indi biz Kiyevə bağlanırıq. Ətraflı məlumatı xüsusi müxbirimiz Amal Alışarlı çatdıracaq. Salam Amal. Demək, raket zərbələri hansı şəhərlərə indirilib? Dağıntı, təlafat, bax bu barədə sizdən eşitmək istəyirik. Axşamınız xeyir. Gün Ukrayna üçün gərgin keçdi. Ölkənin çeşidli bölgələrinə Qara Dəniz və Xəzər akvatoriyasından raketlər atıldı. Hava qüvvələri komandanlığı Ukraynaya gün ərzində 70 raketin atıldığını, onların 61-inin havada zərərsizləşdirildiyini bildirir. Kiyev, Xarkov, Poltava, Dnipropetrovsk, Xmelnitski, Lvov və Mikolayev vilayətlərinə hücumlar təşkil olunub. Model olaraq kalibr qanadlı raketlər və İran kamikadzələrindən istifadə edildiyi bildirilir. Hədəfdə isə əhalinin istilik, su və enerji resursları olub. Prezident Zelenski hava hücumlarına reaksiya verdi və bu çoxsaylı raketləri hərbi cinayət adlandırdı. Rəsmi Kiyevin mövqeyinə görə Kreml Ukraynanın siyasi diplomatik müstəvidə əldə etdiyi uğurları həzm edə bilmir və əhaliyə qarşı cinayətlər törədir. Yeri gəlmişkən raketlərin ikisi Ukraynanın Moldova və Rumıniya ilə sərhədinə düşüb. Hətta Lvovda avtobus dayanacağına düşən və xoşbəxtlikdən partlamayan raket belə var. Ali Radada da hava hücumlarına reaksiya sərt oldu. Hakim partiyanın deputatı Fyodor Venislavski Ukrayna müdafiə sənayesinin uzun mənzilli raketlərin istehsalına yenidən başladığını bəyan etdi. Cəbhədə isə hərbi əməliyyatlar davam edir. Donbasda və Xarkov vilayətinin Donbasa yaxın rayonlarında şiddətli döyüşlər gedir. Donetsk vilayətindəki təmas xətləri Ukrayna cəbhəsi üçün kritik qiymətləndirilir və Donbas komandanlığı bildirir ki, son sutka üçün Ukrayna cəbhəsi mövqeləri qorumaqdadır. Cənub cəbhə xəttində də xüsusi bir dəyişiklik müşahidə edilmir. Hazırda ölkənin bütün iri şəhərlərində hərbi vəziyyət tam nəzarət altındadır. Günün regiondan bir xəbəri də Polşa ilə bağlıdır, sonda onu da bildirim. Polşa dövləti bugün Belarusla mövcud bütün quru sərhədlərini bağlı elan etdi. Bu, Rusiyanın müntəzəm olaraq Belarusa topladığı hərbi texnikadan və təhlükəsizlik məsələlərindən asılıdır, deyə açıqlamada bildirilir. Belə, Kiyevdən məndən bu qədər söz mərkəzdədir. Amal, təşəkkür edirik.